Salam uşaqlar. Salam Əli. Xoş gördük. Sağ olun. Deməli, mənim 6-cı sinif şagirdlərimdir. Bunlarla Azərbaycan tarixi üzrə tərtib olunmuş suallarla bir maraqlı yarışma keçirəcəyəm. Yarışmamıza əsasən sinifin fəal şagirdlərini seçəcəyik və birinci, ikinci, üçüncü yerlərin sahibləri hədiyəmizlə mükafatlandırılacaq. Hazırsınızmı uşaqlar? Bəli. Bir alqış edək. Ay, sağ olun. Başlayaq sualımıza. Deməli, öncəlikdə Əkbər və yenə Əkbər. İki Əkbər. İlk sualım belədir. Azərbaycan ərazisində yaranmış ilk dövlətimiz hansıdır? Manna dövləti. Tamamilə doğrudur. Keçəkləş, sən qalib. Növbəti Təxminə və İbrahim. Sualımız belədir. Ata xaqanlığı hansı dövrdə meydana gəlmişdir? Erkən tufan. Tamamilə doğrudur. Sən qalibsən. Səməd və Təxmin. Növbəti sualımız belədir. Ana xaqanlığı hansı dövrdə yaranmışdır? Üst dövrdə. Tamamilə doğrudur. Sən qalib. Növbəti sualım. Qədim Albaniya dövlətinin paytaxtı hansı şəhər idi? Kabalaka. Doğrudur. Yerini al. Növbəti sualım. Atropatenalılar hansı dinə sitayiş edirdilər? Zərdüştlük dininə. Tamamilə doğrudur. Yerini al. Növbəti sualım. Manna mədəniyyətinə məxsus Qızılcam hansı yaşayış yerindən tapılmışdır? Həsəri. Eyni vaxtda. Növbəti sualım. Qədim Azərbaycanın hansı dövlətlərindən biri Roma qoşunlarını məğlub etmişdir? Eyni vaxtda. Tələsməyin uşaqlar, mən sualı tamamlayayım. Sonra. Yaxşı, növbəti sualım. Eneolit dövründə insanlar ilk dəfə hansı metalla tanış oldular? Doğrudur, mislə, eyni vaxtda. Uşaqlar, mən sual deyim, tamamlayayım, sonra siz cavab verin. Növbəti sualım. Damcılı mağarası harada yerləşir? Qazaxda, eyni vaxtda. Növbəti sualım. Yaxşı. Qədim daş dövrünün son mərhələsi necə adlanır? Qədim daş dövrünün. Qədim daş dövrünün son mərhələsi necə adlanır? Neolit. Üst paleolit dövrü. Çünki qədim daş dövrü üç yerə bölünür. Alt paleolit, orta paleolit, üst paleolit. Doğrudur. Yaxşı. Yaxşı. Növbəti sualım. Misdən sonra əldə olunan metal hansıdır? Tunç. Tamamilə doğrudur. İbrahim, Səməd. Gəlsən. Növbəti və sonuncu sualım. Kim Albaniyada Ayniana və Amariyaka şəhərlərinin olduğunu yazır? Strabon. Eyni vaxtda. Tamamilə doğrudur. Eradan əvvəl 4-cü əsrin sonlarında Azərbaycanın cənub ərazilərində meydana gəlmiş dövlət. Eyni vaxtda. Tamamilə doğrudur. Tarixdə baş vermiş hadisələri ardıcılıqla öyrən elm hansıdır? Eyni vaxtda. Əhsən. Kutilər hansı dövləti süquta uğratmışlar? Akkad. Eyni vaxtda. Yaxşı. Qəbilə icması hansı dövrdə yaranmışdır? Mezolit. Xeyr. Neolit. Xeyr. Paleolit. Üst paleolit dövründə. Tam dəqiq demədin. Xeyr. Ona görə növbəti sualı verirəm. Yaxşı. Dulusçuluq sənəti hansı dövrdə meydana gəlmişdir? Orta paleolit. Xeyr, neolit dövründə.
Bunu da bilmədiniz. Yaxşı. Tunç hansı dövrdə meydana gəlmişdir? Erkən Tunç dövründə. Tamamilə doğrudur. Alqışlar uşaqlar. Birinci yerin qalibi. Sən də gəl. Siz bir yerdə qalın. Deməli uşaqlar, birinci yerin qalibi Səməd Haqverdi, ikinci yerin tutan Təhminə Təhməzov və üçüncü yer isə Ruslan Dadaş. Deməli Ruslan Dadaş. Uşaqlar, hansız mənə şeir deyə bilərsiniz, yaxşı bir şeir? Hansı şeiri deyə bilərsən mənə? Müəllim. Buyur, hələ bir şeirdir. O elə şəfqətli, elə gözəldi. Yox idi gözümdə heç bərabəri. O bir arzu idi, xoş bir əməldi. Yaşayır çölümdə illərdən bəri. Necə məlahətli, qəşəng nisəsi. Axan saf suların təranəsi tək. Necə də istidir doğma nəfəsi. Necə də böyükdür köçün.